I need dressing like that. Whoop! Abucun Zeyd'dən gəlmişox Sumqayıtda yerləşən oyuncaqçı dükanına. Hər vaxtınız xeyir dəyərli izləyicilər. Bildiyiniz kimi Zeyd'in də öz izləyici kütləsi var. Çoxdan da xahiş edirlər Zeyd'dən bir video paylaş və Sumqayıtda yerləşən oyuncaqçı dükanına gəlmişik. Burada Zeyd'in xoşladığı oyuncaqlardan alıb, sonra gedib evdə yoxlayıb incələməyə çalışacaq. Başlayaq. Bax gör nəyi xoş deyirsən, nəyi bəyənirsən. O 100% maşınlara qaçacaq. Ən sevdiyi şey maşındır. Bu. Yəni mən bilirdim ki, bura gələn kimi ancaq maşın götürəcək. Xoşu gəldi? Yusufət götürürük. Sonra seç, bugün sənin bayramındır, bugün seç. Va, burada dronlar var. Bax, bu necədir? Götürək bundan. Yox. Xoşu gəlmədi. Əslində evi də var, ona görə götürmək istəmədim. Yəni özüm yoxlayırdım. Xoşu gəldi bundan? Drondur, uçmaq üçün. Götürək bundan. İkinci seçimim budur da onun. Bundan çox özüm istəyirəm. Götür. Bu olsun ikincimiz. Bunun gözü düşüb. Bunu istəyirsən balam? Onda xanım, yaxşı verin onu qaytaraq. O mənim istədiyim idi, yəni Zeydin yox. Promo gətirir özü kassaya. Bu, o da yol var, yol. Hansı bu? Bu yolu. Hı. Bax. Ha, bunu gedir. Maşınları yığarsan da ora, ha? Hı. Ha, ora gedir. Hə, yoldan gəlib gedirlər, bax görürsən. Yığır bir ucudan. Ver xanıma, aparsın. Hı, o qatar. Qatarlardan hansı xoşuva gəlir? Gör, bunlardan hansı xoşuva gəlir, seç. Bax, bu yaxşıdır. Zeydən çox sən seçsin, Arın. Özün nə marağında var. Bizim uşaqlığımız olmayıb, deyəsə olmasa bunları yaxlayaraq. Bana Zeyd çıçı var üstündə. Bax, gör, xoşuva gəlir. Ver xanıma, aparıb qoysun. Aferin. Sən gəl bura. Abulisi. Hə, baxım. Zeyd, gəl buna bax. Baba, Zeyd. Təbii atır. Xoşlamadı. Doğru değil. Burada xoşlanılacaq vid var. Ne oldu ha? Gel başka şey seç. Bu necədir? Samolot. Dolayırsan da götürür. Arın. Dəqiq özün beğenmişsin. Özünü yığın yığıram. Özünü götürürüm. Zeydin bəhanəsiyle yığıram bir ucudan. Yaxşı. Gel. Kamerayla ne işin var Zeyd? Köpük vuran silah. Ne maşındı o? Zeyd bu nedir? Adı nedir? Makine. Hansı bu? Onu. Yaxşıdır. Bu yoksa bu? Bu. Dəqiq. Şar. Gəldi o boyda oyuncaqların içindən şar 2 dənə. Bu da bunun sevdiyi rənglər. Pişu. Nəradır? İlan. Pişşşş. Bak. Oyuncaqdır. Əli bu vurur bir dənə. Yox. Bu da mən hədiyə elədim. Gəl sənə deyil, sənin mən niyə hədiyə eləyirsən? Düşək elə aşağı, elə aşağıda bir mərtəbə də var. Gəl. Abim qaldı. Nə qaldı? Oyuncaqların deyil. Oyuncaqlar balam aşağıda da baxaq, orada da var. Sonra gedəcək. Elə bilir aldığımız oyuncaqları qoyub geyirox. Bundan çox mən həyəcanlıyam. Qoyub gedərəm isə ola. At sənə şey. Vay. Bir də. At at sən bir dənə. Atan da sənin gündə. Bu nədir ya? Sən bir avro olmayasan. Yeeey. Nisan. Top belə oynayırsan, belə atırsan dağılır. O da bizdən. Bax bununla vur bala. Belə. O belə elə. Bənlə. Bax indi ata vurur bax. Elə vur. İndi ata. Gördün ikisini dağıtdım. O satılmır Zeyd. İmkan ver yataq. Uşaqların əlində qalmış o. Bax bir maşın. Bax. Gəl, gör, xoşuma gəlir, sür. Sevmədin? Xoşlamadı. Ya, mən özümə alaram. Belə maşın alınmasaq da bunu sürərik. Alındırmıyor. Sənin yaşıma görə deyil, balacalar üçün də, balam.
Ha? Bu böyük uşağındır. Silahdır. Vurmaq üçün. Evdə varındı, sürə bilirsən ha? A, yoxdur məndə. Yoxdur səndə? Deyir məndə yox deyə. Evdəki elektron skuter nədir? Zeyd, buna bax Zeyd. Zeydin müdafiəsi dəvə kimi tüpürməkdir. Nədə o elə? Dəx. Dinli. Oğlum mağazanı taladıq, mağazada heç nə qoymadıq. İndi gedirik inşallah evə test eləyək görək nə tər şeylərdə. Oğlum yoxlayıb sizlərlə də paylaşacaq hisslərimiz. Gedək evə. Getdik. Ne qoy bura? Əsas bu deyim mən. Burada oyuncaqların içində bəziləri var ki, Arna öz üçün yığıb. Oyuncaqçı dükkanı Sumqayıt şəhəri. İkinci mikrorayon Nərmanov 236 evdə yerləşir. Digər məlumatları da ekranda görürsünüz. Əgər sizə də nəsə lazımdırsa, buyurub gəlib ala bilərsiniz. Gəlib satdıq evə. Aç, Zeyd gətir. Görək aça biləcək. Valla, yox, ağıl işləyir. Gəl, gətir, görək. Buna xüsusən maraq göstərildi Zeyd. Əlini sürü. Çək, ona xata. Baba, baba Zeyd. Yorub, buna düzədək. Bu iki kutu, bu da deyəsən yolu zadıdır belə. Bax, deyə, yoludur da, maşının yolu. Bu da deyəsən şeylərdir, yapışdırıb eləyirsən, bax, üstünə stikerlər gördün. Gəl, deyə. Hı. Bax, bunu taxırıq, balam, bax. Bunu qoyduq bura, üstüydü. Həm nəşək? Bunu taxdıq, bir nəsi də. Bas, bura bas, bas, bas. Ah, nəsə salam. Buna yəqin maşınları qoyarıq, qalxacaq. Deyiz, Zeyd, maşını birini qoydum, qalxır bax yuxarı, gördün? Bura gələcək, gələcək bura. Bura gələcək. Deyiz, maşını qoyduq, liftlə qalxacaq, görsən? Gəlir bura, buradan sonra fişş, gedəcək. Bax, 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 gəldi, bax, bax, bax. Getdi, getdi, bax, bax. Deyiz, bura yığ maşınları, deyiz. Ay, sağ ol. Nə? Bax, bax, bax. Parkı zadı basıb keçdi, kaktusluğu zadı, bax. Samanlığın zadının üstündən. Bax. Hələ bir apaya, bax. Oxşun, bu belə bir oyuncaq idi. Hələ yapışdırıb eləməliyik bunları stikerlər üstünə. Digər oyuncaqları da açmaq həyəcanındayıq. İnşallah bunu sonra tam yığarıq. Növbəti qatardır. Maraqlıdır sənə üçün. Açaq. Hoppa. Reislərlə, zatla. İndi gələ bunları quraq. Burada qurarıq elə. Məncə bura bəs eləyər. Ortadacaq. Hop, gördün deyə, füsü, biri hazır. Zeyhbidən bu qaldı, bunu yığırıq, füsü. Füsü hazırdır. Bu qoyaq, qatar reislərə qoyaq. Aha. Aha. Haram bastın getdi öyle. Haram bastın. Sıkın, mən ondan yaxşı edirəm sən. Gözə su tökün, Slavyankanın suyundan. Bir qırı tökək. Gözdə. Dəvə durdu, dam yıxdı. 2, 3, gətdik. Süsü də çıxır ki. Bir, iki, üç. İlin qəzası baş verəcək hal-hazırda. Gördüyünüz kimi ilin qəzası. Bir bunu gücü satacaq. Təli, qoy belə olsun. Tərs. Eksperiment aparıq. İndi bunları hamısı yığaq. Maşınları da ver. Bir, iki, bıraxdıq, görək hara aparır, ha? Oh, afardı, afardı, o bilən qabağına. Gözdə, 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 avariyom.
Növbəti avtomat. Vav! Güllələri zadı. Özəmələ. Oba. Harun öz oynayır, ver uşaq oynasınlar. Gördüyümüz oyuncaq şeylər olur, rezin tapancalarda falan, eyni şeylərdir. Burası bu yəqin sürətli atır. Bakın, güllələri yığırıq. Ay, sağ ol. Şurada. Optikası da var üstündə, lazer. Bu ne yazıya silahımız hazırdır, ne? Yoxlayıq, gəl. Çox bəlkə atırıq. Bir də cəhd edirik, görürüz. Atamın xatası var, zeyt çəkil orada. Bir dənə yoxlayırıq. Oba! Çox bərk atır, elə bir. Ay, yandırır ya, batma. Yandırır, əgil ilə. Çox çıxır, ha. Yandırır, atma. Növbəti intellektual nəsə belə oyundur. Özü yaman məşhurdur bu Instagramda zatda da. Atışdayıq. Sümüklərini yığırıq bura. Et yiyəcək. Bir-bir on qabağından sümükləri götürməliyik. Hə, yiyəcək zeyt, gözlə. Nədə kart? Oxşum, qayda nədir? Buradan kart çəkirik. Belə çıxdı məsəl üçün. Buradan həmən rəngi götürmək lazımdır, yavaş-yavaş bu adamı hürməsin. Bəlkə götürdün adam üstündə cumacaq, nə bilmirəm, yoxlayacaq necə cumur. Kimdə üstündə cumsa ucuzur da, yəqin ki, belə bir şeydir. Nəsə, qarışdıraq kartları. Birincə mən başlayıram, ata başlasın. Bəxtim gətirdi bir dənə sarı. Nə oluyor? Yes, indi sən. Bir dənə ağ götür, ağ, bir dənə ağ. Ağ, yavaşla, yavaş. Yavaş, ağ. Ağ! Qalsın, qalsın. Yeee! Cəhv gör. Ağ götür, ağ, ağ. Vəfşi, ver sadiq əminlə, mən oynayayım. Gəl, gəl, götür. Nə bir şey var, mənə yoxlayır. Ağ, Zeydin yerini oyna, Allah, ağı götür. Gəl, gəl, çox olasad. Plasmas qıqır, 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 Ana qədər. Ay, kişi sənə şey görürüm. Almışsan, elə bir şey olur. Bə. Bir dənə. Göy. Üç dənə mən götürməliyəm, davay. Özür, düz üstədir, bir dənə göy. Davay. Üç dənə sarı, davay. Oy. Balaca iqruşqadan qorxuruq. Düz ağzına salır, əlini. Elə götürmə, bə. Uf! Yığışdırmamış. Növbəti belə silahdır. Bunlar bir şey görürdüm videolarda falan. Görə bu nə təşir. Bir sözlə Harun, TikTok-dakı məşhur iqruşqaları tapdın. Hamısı oynayırıq. Bateriyaları qoyduq. Bu üstündə gələn köpüyüləndirici maddə. Head and Shoulders. Mentol iyi gəlir. Magic Luminity Truck. Sənə sevdiyin şeydir Zeyd, maşın. Apolis maşın. Taxaq onu. Bura gedəcək harada. Bində ora gedəcək. De, qoy bura Zeyd, gəl qoy. Ay, sağ ol. Nə yətdi? Qəşəyə dizi. Qabaqdı, vamız qabaqdı. Kəmək, kəmək, kəmək. Düzəbdi daqı ya. Maşına da konsert verdiləri, getdi travaqa. İndi də keçdik əsiz oyuncaqlara, bunları axıra saxlamışdıq. Samolyotdur, maşındır, drondur. Lamsını açacaq, geyib çöldə yoxlayacaq, görək nə tər şeylərdir. Səbini açar. Tərsini açdım, deyəsən. Qədər.
Allah. İqruşka da eləmiş. Bunları yəqin ki, keçirəcəyik. Babşim, belə bir şeydir. Çöldə yoxlayarıq. Sift eləyirik. Başlayaq. Küləkdə geçsək. Belə. Bir dəfə yəcə çıxdı. Bu axırıncı şansımızdır. Bu tərəfə, bu tərəfə. Döndər də onu. Döndər. Qaqaş döndər. Ora hara onu götürmək var bu tərəf. Ədanı işlə Zeyd yandan çıxar. Bu tərəfə bitəcəksin ki. Qaqa bu tərəfə qaz vermirsən. Yanmıram. Geldin. Samahatı ne ettin attı? 50 mahtlık samahatı tatlı samahat ne ettin? Bak budur, bak bu insan. Növbəti de budur maşınımız. Nedir bu? Motion truck. Elə xoşum gəlir bu deyəndə. Motion truck. Bir de deyil. Motion truck. Wow, tekerli. Tekerler. Tekerli. Hop. Belə bir şeydir. Onun qarı da yoxlamaq lazımdır. Bak, kakras qar yağıb çöldə. Düzdür mürəm? Sürəncəm. Yo, bu qəşətdir, bu qarda. Mən təkərləri də var belə, lazım olsa bu çıxarlanıb, bunlar taxılanır. Heç nə, gedək, yox, yox, yoxlayaq. Aha, dilim dolaşdı, qoy, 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 qoy. Ay. Qəşək bizi. Ay, sağ ol. Divara dırmaşdıram, buna deyirlər. Bak, dırmaşdır, dırmaşdır, ha, biraz da. Hazırlık ismi, ora. Ora kalkmaz ki bana. Hazır, kaki de tatlıq. 10 kaki kabağa düşdü, sadik. Avtomatik cibinə koyacaq, hiç sak kızla da var amcanı. Bu da dronumuz. Elə, ingilvari dronumuz. Hazır, gedin, otur, gedin. Ora aparma, da aparma, söndür orada. Şimdi düşecek kirişe. Zeyd, çık yoldan. Gaz ver de. Bu tarafa ile arın. Yüksekse incüldü diye, sus. Ora yok da, ora yok, ora yok. Döyüş dronlarınızı Harun'a emanet edin. Yaxşı, sanırım ki özünküleri vurarsan. Bilmirəm daha çox Zeydi oynadı yoxsa biz. Biz oynadıq. Amma video sonuna çatdıq. Kanalımıza abunə olmağı, videoları like etməyi unutmayın. Oba!